Bismillahirrahman gətirib dilə. Şeirlər yazıram cansız dəftərə. Adınla başlanan hər iş, hər əməl xeyirli işlərdən verir müjdələr. Dünyaca təriflər deyilib sənə, deyilən xoş sözlər çox azdır yenə. Sənsən kainatın nəfəs verəni, sənsən yerin, göyün yol göstərəni. Bütün cəzaların əzizdir yenə, qulunam düz yolu çox görməmənə. İlahi, İlahi kömək ol, düz yolla gedək, aza da çoxa da biz şükür edək. Bir damcı qətrədən bizi yarattın, zülmətdən işığa bizi çıxartdın. Peyğəmbər dili ilə yollayıb Qur'an, bizə bəxş elədin nurlu bir cahan. Mənim daxilimdə yanır bir məşəl, Ulu Tanrımızdan verir hey xəbər. Qəlbimdə bir sirli duyğu oyanır, nurunla, nurunla varlığım nura boyanır.